Növbəti addımlar nə olacaq Əmrə xanım? Yəni növbəti instansiya məhkəmələr, gözləntilər nə? Avropa insan hüquqları ilə şey verəcək ki, məhkəməyə orada araşdırsınlar, baxsınlar. Təqsiri var, yəni otursun, yoxdursa. Xədicə əvvəldən demişdi ki, məsələn, siz həmişə ümidli olurdunuz ki, bu dəfə çıxarıla bilər. Amma Xədicə nəsə sizə deyirdi ki, ümidli olmaq lazımdır. Yəni, və yaxud... Xədicə həmişə mənə deyir ki, ümid olma, özümü yəni sıxma, məni buraxmayacaqlar, möhkəm olur.